Növbəti sifarişimizi Xaçmaz rayonuna yola salırıq. Oda davamlı mətanətin matası, oda davamlı gil, şamot, fibradial, əlavə olaraq Rusiya istehsalı oda davamlı kərpic, Rusiya istehsalı oda davamlı kərpic ilə birə-bir eyni ölçüdə olan Bakı istehsalı oda davamlı kərpic də müştərinin sifarişinə əlavə olundu. Əlavə olaraq müştəri 500 ədəd Rusiya istehsalı üzlü kərpic sifariş verdi. 10 fərqli rəngdə üzlü kərpicimiz mövcuddur. Sifariş üçün WhatsApp-a yaza bilərsiniz.